Ben sana bir sual vereyim. Buyurun. Ben 63 yaşına geçmişim. Özüm de işsizim. İşsizim. Ben iş aktarırım. Bak bu uçağına çıkmışım. Onun bunun kapısını döyürüm. Diyorum ki ay ama kim ağaç gibi belledir, kim zibilini apazır, attırır, ben abarmazım. Kardeş iş yoktur o kadar. Ben de bu diye 63 yaşım var. Spasabınlıyım işte, ben spasabınlıyım. Ama diyor kardeş, bak cibimde provam, vadit eskuda sivleniyem, pasportum, dokumentim, bir şey götürürler, hara getiren bir şey yoktu kardeş. Ben ne inemeliyim, bak sual veriyorum sana de, güzel kızsan sen. Allah safasın, Ali Safat'ta adamsın. Dikur babam, sen özün denen ben de işledim de. Pensiye alırsınız mı? Hiç de almıram, 63 yaşında sene geçmişim. Ben böyle zorun mu var? Bu emir ve ehalini Sosyal Müdafiye Nazirliği'ne müracaat edirsiniz mi? Vallahi hamısına müracaat edemişim. Hamısı fırıldaksıdılar. Bakan dostun Allah'a fırıldaksıdılar. Bayram çeşitliyiz mi dersin? Bayram karacasın, bayram aramam. Pelaşkı yemişim ben bayramda. Ben bayramda pelaşkı yemişim. Ben et yememişim. Bu da et yemeyi ben de yememişim. Denen sen et yemişsin bayramda. Görsen, pereşki yedin. Bakın bizim uşaklar bizim geleceğimizdir. Ama Azerbaycan uşaklarda 90% bu körpənin akıbetini yaşayır. Sosyal durumdan əziyet çekir. Pulsuzluk. Normal qidalanmırlar belə. Əmək ve Əhalinin Sosyal Müdafiye Nazirliyi isə bu ailelere yardım vermir. O zaman hansı aileler onlar yardım verir? Heç ara. Valla billah bak andasın Allah'a babı kıbla andasın. Ben öyle bir adamım ki ben özüme yani dolanan oğlanım şu an. Şimdi kardeş hara gezilen bir şey yoktu. Böyle şey olur. Gelip bir de ya bu Brazil'in pekarnesine yazdırmışam özümü Allah hakkı. Gel telefon numaramı götürüp de geç sen geleceğim. Bir ildir zek gözlüyorum gelmiyor hiç şey. Böyle şey olur ha fırıldaktırlar bunlar. Her özüne işleyin kız. Ben sana söz diyorum. Belki de İlham Aliyev'in haberi yoktu bu işten. Buyurun ben vadis kudasım ya. Özüm 13 yaşından maşa sürüyorum. Böyle şey ola bu da benim dokumentim ola. Baba bakın. Meşgulluğa müracaat etmişsin. Anama her yer her. Anamın görek her yere müracaat etmişim. Cevap vermiyorlar. Cevap vermiyorlar. Yer doludu. Bana cevabı da ben pasportum. Ve şimdi o evdim böyle. Rehberliğin bundan haberi nece olmayabilir? Onda onun öz mafyasıdır onda. Onda onun öz mafyasıdır. İlham Aliyev'in mafyasıdır onda. Böyle bu beledi bu. Böyle şöyle ben bir de gözümün kapağında haydi. Bak fikir ver. Bak. Vayenli adamım özüm vayenli dolmuşam, muharebe dolmuşam. 92'de muharebe dolmuşam. Gelip diyelim ki benim takımı. Ben dediğin diyene kimin sen haradaydın. Senin ne takımı var? Kamçarlık. Sarancam verir ki hakikaten bu. 92'de buradan çıkıp gitti muharebe. Bak şimdi sanat veririm Allah'a. Ben ferar olsaydım, ben tutmazdılar. Ben avtomat verirler nömrəsiyle. Kartım olup benim, Vayskam'ın nömrəsi var, zadı var. Ve böyle şey olur. Mehkeme vermişsem, mehkeme hiç danıştırmadım. Biraz danıştım benden, yalan doğru vereyim. Neyse dedi, gidebilirsin. Ara ne oldu dedi, şeydi, yani düzgün. Arxivde adın yoktu sanki. Bunların günahıdır. Sözleri şeylerdir. Ya bu uşak Nevruz bayramında pereşki yedi. Et yemeyi. Şimdi gelirim bu araba sürmeye. Basalı rayonu Çakır kəmbine gelmişim. İş yok, güç yok. İşsiz kalmışam, gelmişim buraya. Burada da işleyelim, bir de görse iş olur, gel olmur. Yani diyelim ki yani mühterem prezidentimizden fahiş edilir, köməni istəyir ki yani iş yeri açılsın, bir zavod açılsın, gedək işləyə. Neçə ildir araba sürürsünüz? Hardısı 4 ildir arabası. Siz bu müraciət etdiniz mühterem prezident, 4 ildir. İstəyir ki, yedə işləyir. 4 ildir də yəni deyək ki, işiniz yoxdur, amma insan var ki 20 ildir işi yoxdur. Mühterem prezident görmür mü bunları, necə düşünürsünüz? Ben ne deyim valla, prezidentimiz söz yox. Təbrik edirəm, torpaqlar işgal altında, olan torpaqlarımızı işgaldan azad edib. Yani təbrik edirəm onları, prezidentimizin. Bir dəqiqə başlar, yalı fikirləri qarşı qorudu, yalı
baxmırlar ki çalar. Yani yaddansın, yani ne baxmır çalar, məsələn, harada iş var, zavod bağlıdır, yani heç yerdə nə iş yok, gücü yok. Gəlmiş yalnız evinə bazara, bu da gəh iş olur, gəh olur. Yani vəziyyət həddin artıq çatındır. Yani rasot yeri, yeməyimizi içməyimiz, hər bir şey yüksək qiymətdə, ot qiymətdə. Bunu ucuzvari eləsinlər ki, cəmaat da ala bilsin. Qozu fındığı, qozu kilo verilə 5 mat, 6 mat. Bunu verir 1 mat, 2 mat, cəmaat azı da ala bilsinlər. Kasıb küsü bəlkə ala bilsin. Bunu imkanı olan şəxs ala bilir. İmkanı olan adam alır bilir. Ama fikirləşmirlər ki, bu kasıb adam heç olmasa alsın, yesin deyilər. O olar ki, elə qiymətə qaldırlar ki, bəlkə də qızılı qiyməti elə o bir qiymətədir. Alıb yiyə bilmirəm. Arabaya nə qədər bax pul ödəyirsən? Cüya 5 mağa pul verir, Allaha aldı olsun, heç bizdə sərf eləmir. 5 mağa verirsən, götürürsün. Buranı aldı olsun, verir, kiraya evə pul verir. Heç elə gün olub ki, pul qalır, öz cibimizdən tapmışıq, oradan buradan aparıb vermişik. Yəni, müdür bir an cənab prezident İlham Əliyevdir və onun gözəl bir vice prezidentimiz Mehriban Xanım Əliyev. Sizdən xahiş edirəm. Yəni, köməyini istəyir ki, yəni adı, soyadı, Azərbaycanımızda xalqımızda deyil. Yəni iş yeri olsun, yəni gücü iş olsun, zavod olsun, yəni sev olsun, gedən işləyən zaman kəsib tutumlar kesin dolansın. Vətəndaşın böyük bir ümidi var ölkə baxdığı Allah və rəhbəri Prezident İlham Əliyevə. Allah aldı olsun, mənə də Prezident onun səsinə səs verir. Allah aldı olsun, mənə də Quran aldı olsun, gəlib maraqlana da bilərsin. Anam mənim çıxardığım evdə keçən yanvar ayında. Başqa bir evdə qalmaq, yəni araşdırmağa da bilərsin. Yəni, İmkansız, ne atam var, ne anam var, heç birim yoktur. Sizden xahiş edin, mənə ümumiyyətlə kasıbə küsümə yarın köməkli eləsin. İş yeri açılsın, zavod açılsın. Mən demirəm ki, mənə gətirsin, mənə pul verir, nəsə edir. Bir iş yeri olsun, bir zavod olsun, bir məhsul olsun, cəmat yesin, bir şafara çöləri pulun qazansın, dolansın. Buyurun, dayı. Benim də arabacılıq həyatında başqa işim yox. Neçə ildi bu işlə məşğul olsun? Haradasa 97'dən. 97'den bu yana arabacılıqla məşğul olsun. 17 nədir? 20 neçə? Ümumiyyətlə normal iş olsaydı işləyərdiniz mi? Yəni olsa işləyərdim, amma gözüm də xəstədir mənim. 110 manat pensiya kəsiblər, o da mənə qalan eləmir. Ona görə vadərəm arabaşı. Arabaşı olur edirsiniz. Gün ərzində nə qədər gəlirəm? Olur, olur. Olur, olur. Pensiya alırsınız mı? Elə bir də gözdən əlilliyi ilə. Gözdən əlilliyi ilə bağlı pensiya alırsınız. 110 manat. Bəs bu arabaçılar üçün, bax burada, Vasmoyda hər hansı bir əngəl törədilir mi? Yox, əngəl görmədim. Başımın salı başa törəsə olur. Vadərik. Neçədə başlayırsınız, işə neçədə bitirirsiniz? Valla, el olmuş 5-də, 6-da gedirik, 3-sərdə. Mən gözümə görə gec gəldim, 7-də. Yoldaşım da ağır insult xəstəsliyi düzəldib, həkim aldı ilə tərəfə. Dövbə tərəfindən hər hansı bir dəstək olunur mu? Heç nə, yox. Azıcə bu pandemiyada da kömək olunmadım. Neçə yerə, rayonda da deyildi, eləmədim. 190 manatdan da alabilməyəm. Yox, 110 manat aldığıma, 110 aldığıma vermədim, yox. Pensiya yaşınız da deyil, da? Yox, hələ 58 yaşdır. Siz də satırsınız da, eləmədim, eləmədim. Siz nə qədər qalmadınız? Neçə ildir Vasmoyda çalışırsınız? 1992, oktyabr ayında. Neçə illərdir artıq? Hələ edir. 93, 2012, 20, indi 2000 neçə dindi? 2021. 21-dir. 93-21-də qədər idi. Başka o azalım 30 ilə. Alırsınız mı pensiya? Hala pensiya ölmüş, yemirmiş, yok. Vay vay. İnsanlar bak bu cür yaşlı görsənir. Onların yaşadığı bu bak bu 65-də belə gedir pensiya. Mənim 60 yaşım hara mantıqlı. Bu ağır həyat insanları yaşlarından da çox yaşlı göstərir. Vəziyyətləri çox ağırdır. Sosial durum çox ağırdır. Və bu cür zəhmətlə, əziyyətlə burada çörək pulu qazanırlar. İşləməsən, işləməsən, axı. Allah yox. İşləməsən, işləməsən. 7 manat arabaya pul verir. Araba da elə bir ki, götürürsünüz arabanı, elə bir gündəlik götürürsünüz da. 7 manat arabaya pul veririk. 2 manat 50 qəpik kiriyə veririk. Onun yeməyi var, zadı var. İş gücü ola gedib başınıza alır, iş gəlir. Belə yaşayış olmayacaq. Neçə ildir bu işlə məşğulsunuz siz? Yəni 2008-dən elə bu bazarda.
2008'den. Pensiya alırsınız mı? Hələ pensiya neçə yaşınız? 52 yaşım. Əllərinizi bir tutun, əllərinizi də çəkək. Baxın, əlləri hamısı zəhmətkeş insan əlləri, qabarlı, çox çətinliklə şöhrət pulu qazanırlar. Mən hamı çox çətinliklə. Əməksiz olmayan yeməksiz olmur. Əmək insanı da. Ümumiyyətlə normal bir iş yerləri olsa yəqin ki işləyərsiz də, normal maaş olsa. Hə, nə işləmir? 300 manatlıq da maaş olsa. Yəni 300 manatlıq da olsa işləyərdiniz. Adınız soyadı, hə. Adınız soyadınız? Aprelilər. Bilirəm, onsuz da belə baxanda da məlumdur, amma yenə bir sual verəcəm. Bayramı necə keçirdiniz? Keçirdə bildiniz mi? Bayram oldu ki, heç. Kandemi nəyə qoymadı, bayramını keçirdim. Nəyə bilək? Ara gedə bilək. Ne alım, nəyə? Nə qonşuya gedə bilək, nə qonşuya gedə bilək. Sən məndən qorxsan, mən səndən qorxuram. Qay, dədə, bay, bunun xəstəliyi olacaq. Mən tutacaq, yəni sən gitsəcə mən tutacaq. Sən bana gələmirsən, mən indi gedim yerdən, ağa. Nə qədər dediniz? 7 manat. Nə var? 8 manatlar abi. Nə tədir? Bir arabaçı ilə müsahibə edirəm. Görək, baxın, babasını orada çalışan, arabaçılıqla məşğul olan insanlar necə dolanır? Bax, buyurun, necə dolanırsınız? Çox çətin, çətin, çox çətin. Donaşığımız yoxdur, hər şey bahalaşır. Produkt bahalaşır. Qazandığımız maddi tələbatımızı ödənmir. Daha çıxıqdır. Gün ərzində nə qədər pul qazana bilirsiniz? Elə rasodumuzu, evin ancaq öz rasodumuzu hələ ki, çətindir. Neçə ildir bax bu işlə məşğulsunuz? Təxminən 3 il. 3 ildir arabaçılıq işindən pazarda məşğulsunuz? Bəli. Ümumiyyətlə bax bu işlə məşğul olduğunuz dönəmdə deyək ki, ən çox pul qazandığınız nə qədər olubdur? 15-20 manat. Bəs çətinlikləriniz haqqında deyin. Bax, az öncə burada bir nəfər dedi ki, arabaçı dayanmağa icazə vermirlər, müəyyən problemlər yaradılır. Çətinliyimiz budur ki, bu bazardan o bazara keçməyə icazə yoxdur. O bazardan bu bazara keçməyə imkan yoxdur. Belə qoymurlar işləməyə. Yəni, bazarı ikiyə mi bölüblər, belə deyək? Demək olar ki, bəli. Ümumiyyətlə nə qədər arabaçı var orada? 200-300. Bəs arabaçıların sayının artması nə ilə bağlıdır? Necə düşünürsünüz? Hamısı maddi cəhətlə. Azərbaycanda olan maddi cəhətlə bağlı. İş yerləri olmadığından? Bəli, bəli, bəli. Bəli. 5 kimi iş yeri yox, zavod yox, fabrik yox. 5 kimi ailəsinin təminatını ödəyə bilmir. Ona görə də məcbur sürətdə gəlib arabaçı götürür. Allah köməyinizi. Çox sağ olun. Bəs bir müraciətiniz var mı sonda? Nə müraciətim olar ki? Mənim müraciətim xalqımıza üçün dolanmaq lazımdır. Bəs bu dolanmaq üçün xalqa şərait yaratmaq lazım deyilmi? Bəli, şərait lazımdır ki, cəmaata iş yer açmaq lazımdır, zavodlar açmaq lazımdır, fabrik açmaq lazımdır ki, bu boşda qalan cəmaatlar, bu arabada ilə, araba ilə təhlili eləyən cəmaatlar, gecəm o zavodda, fabrikdə, haradasa bir devlət qulluğun, devlət işində işləsin, 5-3 manat maaş alsın. Bu iş deyil ki.